Xocalı soyqırımı Cəlilabadda da anılıb. Rayonda Xocalı soyqırımının 28-ci il dönümünə həsr olunmuş tədbirlər keçirilib. Tədbirlərdən biri Zərifə Əliyev adına Cəlilabad şəhər 7 nömrəli tam orta məktəbdə baş tutub. Anım tədbirində Cəlilabad rayon icra hakimiyyətinin başçısı Namiq Zeynalov, hüquq mühafizə orqanlarının rəhbərləri, məktəbin kollektivi və şagirdlər iştirak edib. Tədbirdə çıxış edən Namiq Zeynalov xalqımıza qarşı törədilən bu faciənin tarixi kökləri haqqında məlumat verib. Tədbir çərçivəsində həmçinin şagirdlərin Xocalı soyqırımına həsr etdikləri əl işləri və rəsm əsərlərindən ibarət sərgi nümayiş etdirilib.